Bugün elə bil ki tanımır məni. Dünən adam bilib əl verdiklərim. Üzünüzdən İraq danır dünənin yalın ayağına nal verdiklərim. Kiminə qul oldum, kiminə ata, dar gündə əl attın, qoymadım bata. İnanmırdım məni qəfiyə sata, yolunda yüzlərlə pul verdiklərim. Qanana çəkəsən zəhmət çəkəndə, qanmazda getməyə bircə tikəndə, görəsən yoluma tikən əkəndə xəcalət çəkirmi gül verdiklərim. Kimə dost dedimsə qəhər gətirdi, dedim çiynimdə gəz yəhər gətirdi, əlində qarşıma zəhər gətirdi, əlimlə ağzına bal verdiklərim. Vaqif uzatmayaq çox da söhbəti, bir yönlü dostumu görmədim qəti, özünə hürmədi heç kimin iti, mənə mırıldadı yal verdiklərim, əlimlə ağzına bal verdiklərim.